Hatırlıyorsunuz bir vaktiler çok sevimli bir müğenni var idi. Çok. Samir Bağırov. İmici maraqlıydı. Maraqlı ifası var idi. Bir çoxları elə onun kimi oxumağa çalışırdı. Onun kimi geyinməyə çalışırdı. Deyərdim ki, brend idi də, səhnənin brendi idi. Çox maraqlı idi. Amma sonradan yoxa çıxdı. Bir neçə dəfə onu gördüm. Çox kökəlib. Dəyişib. Samir niyə görə sənətdən uzaqlaşdı? Səbəb nə idi? Bir çox səbəblər var idi, nə bilim. Dedilər, kimisə sevir, depresiya düşüb. Bilmirəm, daha sevgilisi kim idi. Amma bilirəm ki, eşitmişdim ki, sevdiyi bir adam var, ona görə depresiya düşüb, səhnədən uzaqlaşıb. Ümumiyyətlə, bəzi sənət adamlarla bağlı mən tez-tez bu xəbərə rast gəlirəm ki, sevdiyi var, onu qoyub gedib, atıb, xəyanət edib, ona görə də o sənətdən uzaqlaşıb, özünə qapılıb, pəncərələri bağlayıb, qapıları bağlayıb, heç kimlə danışmaq istəmir və tək yaşamaq istəyir. Əzizlərim, etməyin bunu. Samir səhnədən getməsəydi, bəzi üzdən İraqlar gəlib səhnəni eybəcər mahnıları ilə, ifası ilə doldurmazdı. Amma bugünlərdə Samir Bağırov bəli görünüb, Samir Aldo ilə bir yerdə görülüb, stilist Samir Aldo ilə. Görüntüləri yayılıb, restoranda olublar bir yerdə. Yəqin çörək yiyiblər, dərdləşiblər, bir-birlərinə nələrsə deyiblər. Amma uzun müddət refrə də çıxmır. Samir Bağırov, bilmirəm, mən eşidirsən ya yox. Mütləq dön geri, sənin yeri görünür. Bəzi sənət adamları uzaqlaşdı, onları bilirsiniz kimlər əvəz edir. Yenə də deyirəm. İfa bacarmayan, oxumağı bacarmayan, səsi olmayan, nə bilim, ürəyi olmayan, ruhu olmayan, duyğuları olmayan adamlar artıq səhnədə özlərinə yer ediblər. Məndən bu qədər. Sara Səfra Bahadurdan.